Bugün Şuşadan keçən Xankəndi-Laçın yolunda Rusiya sülh məramlarına məxsus avtomobillərin hərəkət etməsinə növbəti dəfə şərait yaradılıb. Toplanış yerində nəqliyyat vasitələrinin maneəsiz hərəkəti təmin olunub. Belə ki, 6 təminat və təchizat avtomobili Laçından Xankəndi, 2 mini maşını isə əks istiqamətinə maneəsiz hərəkət edib. 1 mini avtomobil isə əks tərəfə keçib. Bu isə bir daha onu sübut edir ki, yol aksiyanın keçirilməsinə baxmayaraq, humanitar məqsədlər üçün açıqdır.